Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu günlər Binə qəsəbəsində 4 sotun içində 3 mərtəbəli geniş bir həyət evimizin təqdimatındayıq. Evimizin qiyməti 97 min Azərbaycan manatınadır. Aysu xanımın əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Ətraf yaşayışlı evimiz Binə qəsəbəsi sağa gedən yol Məscid küçəsində yerləşir. Evimizin daxil oluruq içərisinə. Bura birinci mərtəbə polnu böyük bir qaraj hissəsidir. Burada hətta mətbəx yeri də var, dəyərli dostlarım. Deməli evimiz hər tərəfindən pəncərələri var, işıqlıdır. Pilləkənlə qalxdıqda dostlar, belə deyim də sizlərə, ikinci mərtəbənin təqdimatına qalxıram inşallah. Evimizin ikinci mərtəbəsi girişdə belə bir böyük, geniş, iri bir holdur. Deməli, burada mətbəximizi göstərim sizə. Geniş, iri bir mətbəximiz var, dəyərli dostlar. Mətbəx mebeli evin içində qalacaq. Kombisi, radiatorları, hər bir şəraiti var. Daxil olaq evin zalına. Geniş belə bir iri evimizin zalı mövcuddur dostlar. Çox səliqəli, geniş, iri bir zaldır. Gördüyünüz kimi. Sonra evimizin yataq otağına daxil olaq. Tavan hündürlüyü 3 metrdən artıqdır ki, əsik deyil. Qəşəng belə bir yataq otağımız var. Ayaq yolu hamam addelinidir. Gördüyünüz kimi, tam gördüyünüz kimi kafel metlaq olunubdur. Bura ayaq yolusu və dəyərli izləyicilərimiz, evin 3-cü mərtəbəsindəki tam mansardır. Sizlərə göstərim, buyurun. Ya Allahın adı, Bismillah. Dostlar, gördüyünüz kimi evimizin 3-cü mərtəbə giriş hissəsi, bütün hər yer işıqlıdır. Çox səliqəli tikilibdir. Möhtəşəm bir evdir. Və burada mansarta girməmişdən əvvəl belə bir otaqlar var. Burada belə bir moyka yeri var. Sonra evimizin mansard hissəsidir. Boy ha boy gördüyünüz kimi geniş iri bir mansardır. Burada levi bir otaq hissəmiz də var. Geniş iri bir yerdir. Aysu xanımın əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Qiymət 97 min. Real alıcıya endirim olacaq. Buyurun, zəng edin. Bəli, bu ev ələ düşməz. Bir şanslı, məncə qaçırtmağa da dəyməz. Xeyirli uğurlu olsun.